Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda qəsdən adam öldürməyə cəhddə təqsirləndirilən Tural Nağıyevin barəsindəki hökmdən kassasiya şikayəti verilib. Pravda azın əldə etdiyi məlumata görə şikayət Ali Məhkəmənin hakimi Rəşad Abdulovun sədirliyi ilə araşdırılacaq. Məhkəmənin ilkin hazırlıq iclası oktyabrın 3-ünə təyin edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Tural Nağıyev 13 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan məhkum apellyasiya şikayət verib. Bakı Apellyasiya Məhkəməsi onun cəzasını 6 ay azaldıb. Qeyd edək ki, hadisə 2019-cu il dekabrın 22-sində Yasamal rayonu Şərifzadə küçəsi 67 A nömrəli evin qarşısında baş verib. Belə ki, Tural Nağıyev Niva markalı avtomobilə ateş açıb. Nəticədə həmin vaxt maşında olan 1984-cü il təvəllüdlü İlkin Gülseyn oğlu Bağıyev yaralanıblar. Zülfü Muradov sinəsindən İlqar Bağıyev isə bud nahiyəsindən yaralanıb. Xəsarət alanlar xəstəxanaya yerləşdiriliblər. Xatırladaq ki, güllənən Zülfü Muradov hazırda həbsdə olan tanınmış meyxanaçı Rəşad Dağlının dostudur. Zülfü Muradov xəstəxanadan çıxandan sonra həbs edilib. Ona qarşı küllü miqdarda narkotik vasitə əldə etmə və satma maddəsi ilə ittiham irəli sürülüb və 6 il müddətinə azadlıqdan məhrum edilib.